Əgər baş gicəllənməniz və qulaqlarınızda maye var hissi yaşayırsınızsa, o zaman Meniere xəstəliyinə tutulma ehtimalınız var. Meniere xəstəliyi, yəni qulaqda yaranan və daxili qulaq boşluğunda maye miqdarının artması ilə müşahidə olunan bu xəstəlik ümumiyyətlə 30-60 yaş arasında müşahidə edilir. Qulaq, burun, boğaz cərrahı Profesör Doktor Tolga Kanduan Meniere xəstəliyinin baş gicəllənmə əlamətləri ilə müşahidə olunduğunu bildirir. Yuxu pozuntusu, xolesterol, hipertoniya və diabet kimi xəstəliklər Meniere xəstəliyinin riskini artıra bilər. Bu xəstəlikdən əziyyət çəkənlər stresdən uzaq bir həyat seçməli, kafein, duz və şokolad istehlakını azaltmalıdır. Bu xəstələrə oturaq olmayan daha aktiv və canlı gündəlik həyat tərzi tövsiyə olunur. Meniere xəstəliyi adətən epizodik baş gicəllənmə ilə müşahidə olunur ki, bu da dalğanın və progressiv sensorial eşitmə etkisi ilə nəticələnə bilər, deyə həkim bildirib.